2011-ci ildə Balıq Sənaye Kollecini bitirmişəm. 2008-ci ildən Xəzər Dəniz Neft Donanma İş İdarəsindən o vaxtdan işləyirəm. Özüm Zirə Gəmisinin baş köməkçisiyəm. Mən özüm 15 yaşından atam balıqçı, dənizçi olub. 15 yaşından demək olar ki, dənizdəyəm. Özüm elə o vaxtdan atamın bu sənəti seçdiyinə görə özüm də qərar verdim ki, gələcəkdə gəmi kapitanı olmaq istədim. Onun əsasında da getdim, oxudum. Ümumilikdə 12 illik dəniz iş stajım var. İşləmişəm ancaq təchizat yedək gəmilərində. Bəzi hallarda olub, mən başqa gəmilərdə də işləmişəm bir müddətli. Kapitan baş köməkçisi gəmidə kapitandan sonraki bir idarə edən bir şəxsdir. Kapitan baş köməkçisi heyətin iş və istirahat vaxtlarının düzgün təşkilini, gəmidə gigiyenik sanitar qaydalara əməl olunmasıdır. Gəmidə ümumi təmizlik, yüklənən yüklərin, böyük qabaritli yüklərin yaxşı bağlanmasını, gəminin fırtınalı şəraitdə üzməsinin təmin olunmasını, gəmidə işçilərin asuda vaxtlarının düzgün təşkil olunmasını birbaşa nəzarət edir. Gələcəkdə dənizçi olmaq istəyən hər bir kəsə birinci növbədə cəsur, məğrur, qorxmaz olsunlar. Cənab Prezidentimizin donanmaya və donanmada işçilərin hər bir kəsin vəziyyətinin yaxşılaşdırılmasına, sosial vəziyyətinin yaxşılaşdırılmasına, yeni gəmilərin alınmasına və donanmanın demək olar ki, yenidən qurulmasına birbaşa göstəriş verdi və bu göstərişin də biz nəticəsini günü bu gün də görürük. Hər şey yaxşıdır, yeni gəmilər alınır. Mən istəyərdim gələcəkdə bizim Xəzər Dəniz Gəmiçiliyinin gəmiləri xarici sularda daha çox olsunlar. Çünki bu bizim üçün daha tanınmış, prestij bir şirkət olmağımızın sübut eləsidir.